Oktyabrın 7-sindən başlayan Zəfər Forumunun bağlanış mərasimi keçirilib. Mərasimdə Prezident Administrasiyasının sektor müdiri Vüsal Quliyev 44 günlük vətən müharibəsində qazanılan şanlı qələbənin tarixi əhəmiyyətindən danışıb. Qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin icraçı direktoru Aygün Əliyeva da bildirib ki, böyük qələbənin əsasını xalq-dövlət-ordu birliyinin sarsılmaz vəhdəti təmin edir. Digər çıxış edənlər bu qələbənin təməlində dövlət başçısının güclü iradəsinin, müstəqil və düşünülmüş siyasətinin, yenilməz sərkərdəlik və diplomatik məharətinin dayandığını, döyüş meydanında Müzəffər Ali Başkomandanın rəhbərliyi altında daim irəliləyən Azərbaycan ordusunun dünyanı heyran qoyan unikal əməliyyatları ilə torpaqlarımızı işğaldan azad etdiyini vurğulayıblar. Zəfər Forumu çərçivəsində Gəncə Qarnizonu İdeoloji və Mədəniyyət Mərkəzinin təşkilatçılığı ilə əskərə məktub layihəsi də keçirilib.